vaxtınız xeyir Rəqəmlik kanalının izləyiciləri. Yeni təmirdən çıxmış ekskluziv bir mənzillə qarşınızdayıq. Mənzilimiz bugün yekunlaşdı təmiri. Təmirdən sonra yaşayış olmayıb, möhtəşəm bir təmiri var. Neoklasik tərzdə təmir edilib. Super hava var mənzildə. Dəb-dəbə, zövq, hər şey göz qarşısındadır. Mənzilimiz 28 May metrosunun demək olar düz yanında yerləşir. Yeni tikilib premium bir binada. 16 mərtəbəli yeni tikili binanın 8-ci mərtəbəsindədir. Qanuni 3 otaqlıdır, 120 kvadrat ölçüdədir. Lakin mənzilə baxış keçirdiyiniz zaman şahid olacaqsınız. Başqa binanın 120 kvadratı ilə müqayisə etməyin. Ən azı burada 140-135 kvadrat görsənir. Yəni 120 təmiz iç sahəsidir bu mənzilin. Hol səni görməkdəsiz hal-hazırda döşəmədə granit istiyor döşəmədən və kant lazer kəsimlərdən istifadə edilib. Dövlükdə granit istiyor döşəmədə koridor boyu. Otaqların yerləşməsini izah edəcəm sizə. İlk olaraq giriş qapısını göstərim. Giriş qapısından girən kimi sağda belə bir dresuar hissə və belə bir açarlıq hissə əla bir mebel işləmədən istifadə edilib. Həm lepqə işləmələr, həm də faskalı güzgülərdən belə bir gizli gömmə qarderob yığılıb giriş qapısından sol istiqamətdə. Qızılı kantlı tablolardan istifadə edilib. Tavanda lüstur, spot və gizli ışıqdan ışıqlandırma da möhtəşəmdir. Bura ışıqlandırmalar da görürsünüz koridorda. Burada mənzilin əsas yataq otağı yerləşir. Bu yataq otağının daxilində ayrıca olaraq master bedroomdur, ayrıca olaraq da sanuzeli var. Burada mətbəxi yerləşməkdədir. Daha sonra qonaq otağı, ikinci yataq otağı və ümumi sanuzeli yerləşir. İlk öncə başlayacağım mənzilin qonaq otağından. Mənzilin təmiri zamanı olduqca keyfiyyətli və brend firmalardan istifadə edilib. Qapı dəstəklərinə qədər, plintuslara qədər, xırda, dekorativ əşyalara qədər hər şey keyfiyyətli və zövqlə seçilib mənzildə. Qonaq otağını görürsünüz, kvadrat ölçüdə en və uzunluq nisbəti ideal şəkildə olan bir qonaq otağı var. Döşəmədə açıq tonda bambuk parketdən istifadə edilib, teksturalı bambuk parketdir və yolka, ingilis yolka şəklində vurulub və pərdə işləməklərə qədər hər şey tam olaraq yekunlaşmış vəziyyətdədir. Qonaq otağında belə bir saxlanış yerləri var, suvenirlə tam təchiz edilib. Belə daraq işləmələr var mənzilin bir çox yerində və ortalar qızılı kantla işlənib. Yenə bura ışıqlandırmalar qonaq otağında. İkili lüsturdan istifadə edilib, yemək masası üzəri lüsturu məhz bura yerləşdirilib. Yemək masası bu hissədə rahatlıqla 10-12 nəfərli yemək masası yerləşdirə bilərsiniz. Bir ədəd mərkəz lüsturu, twist-end hissə məhz burada yerləşdirilib. Modern üslubda bir əşya yerləşdirə bilərsiniz, yumuşaq mebel yerləşdirə bilərsiniz bura. Həm də istəyə uyğun künc mebeldən də istifadə edə bilərsiniz. AUX markalı kondisioner quraşdırılıb və bu TV hissədə Venetianka'dan istifadə edilib, mərmər effektindən və sağ və sol hissələr isə lepqa daraqlar. Yenə burada da həm yumuşaq mebelinizi yerləşdirə bilərsiniz. Bu hissədə lepqa daraqlarla və kantlarla işlənmiş vəziyyətdədir. Bir balkonu var, o balkona buradan daxil ola bilirsiniz. Qonaq otağından gördüyünüz kimi geniş ölçülü bir qonaq otağı var. Həmən yanında qonaq otağının mətbəx yerləşməkdədir. Yenə emel uzunluq nisbət ideal şəkildə olan bir mətbəx, kvadrat ölçüyə yaxın bir mətbəx və tam boy membrandan istifadə edilmiş, akril paneldən istifadə edilmiş əla bir mebel yığılıb və mətbəx mebelinə aid bütün elektrik aksesuarı hamısı quraşdırılmış vəziyyətdədir. Qonaq otağından göstərdiyim balkona buradan da daxil ola bilirsiniz. Mənzilin qarşısı açıq gün düşən mənzildir, kombi sistemi, kollektor sistemi məhz balkonda quraşdırılmış vəziyyətdədir. Mətbəxdə də koridordakı qranitlərdən damil etdirilib. Mətbəxin ümumi planını izah edeyim sizə. Burada soyucunun yerləşməsi nəzərə alınıb. Mikrovanlıqqa, tuxovqa yerləşdirilmiş vəziyyətdədir. Yuxarı hissədə şüşə, içəri gizli ışıqla işlənmiş, təzə dəbə düşmüş bir mebel növüdür bu. Və burada isə həm sinəlikdə mərmər, həm mebelin üzəri mərmər işlənib. Qara qaz sobası və gizli aspiratordan istifadə edilib. Əla membran panellərdir bunlar, ikili moykadan istifadə edilib və yenə burada şüşə saxlanış yerindən istifadə edilib, içəri gizli ışıqla ışıqlanmış vəziyyətdədir. Mətbəxdə də yenə lüstur və kondisionerə qədər quraşdırılmış vəziyyətdədir. Mətbəxin sağ hissəsi bayaq qonaq otağında göstərdiyim daraqlardan və burada isə gümüşü və qara kantlardan istifadə edilib, olursa gözəl görüntü çıxıb ortaya və mətbəxin TV internet çıxışı, TV yerləşimi burada nəzərə alınıb. Panasonic markalı elektrik sistemlərindən istifadə edilib mənzildə.
Olduqca gözəl dekorlar seçilib. İndi isə birinci yataq otağını göstərim. Əsas yataq otağını göstərəcəm sizə. Yataq otaqları da genişdir. Videonun əvvəlində demişdim, 120 kvadrat ölçü həqiqətən də demək olar, olmaz bu mənzilə. Yəni, olduqca geniş ölçülü bir mənzil təəssüratı yaradır insanda. Biz çox mənzillərə daxil oluruq, yəni 120 kvadratdan geniş görünür mənzil. Burada yataq otağında yataq dəstinin yerləşməsi burada nəzərə alınıb. Sağ və sol hissələr daraqlar işlənib, arxalıq aboyla, fərqli teksturada dekor aboyla, TV internet hissə isə yəni yataq arxası teksturaya uyğun işlənmiş vəziyyətdədir. TV internet çıxışı orada yerləşdirilib. Yenə burada da AUX markalı bir kondisioner, lüstr işıqlandırma spot və bura işıqlandırmaları görürsünüz. Bu yataq otağının daxilində ayrıca olaraq sanuzeli var. Və bu da tam sanuzeldir. 60'lıq bir modadır. Yenə burada da həm LED spot, həm asılqan xırda lüstrlərdən istifadə edilib, unitaz, duş kabin, duş aksesuarları su şolkaya qədər tam olaraq yekunlaşmış vəziyyətdədir. Yataq otağında isə həm make-up'ın yerləşməsinə, həm də qarderobun yerləşməsinə yer nəzərə alınıb. Qarderob kondisionerin altından rahatlıqla kifayət qədər geniş ölçülü qarderob yığdıra bilərsiniz. Make-up hissəyə uyğun isə orada elektrik qutusu yerləşdirilib, make-upı məhz oraya yerləşdirə bilərsiniz. İndi isə mənzilin ikinci yataq otağını göstərim. Yenə bu otaqda kifayət qədər geniş yataq otağıdır, əsas yataq otağı kimi tərtib edilib. Lakin istəyə uyğun buranı həm uşaq otağı, həm yeniyetmə otağı kimi də əşya yerləşimini həyata keçirə bilərsiniz. Bambuk paket burada da nəzərə alınıb. Yataq arxası dekor yenə, dekor aboy, daraq işləmə və bıraşıqlandırmalar nəzərə alınıb, yerləşdirilib. Əla pərdəsi var bu otağın, çox xoşuma gəldi bu pərdələr. Və qarşı tərəfdə isə yenə yataq arxası ilə eyni teksturada bir TV hissə yığılmış vəziyyətdədir. Burada da lüstr, spot və gizli işıqlanma. Hər şey ideal vəziyyətdədir, genişlik də ideal vəziyyətdədir. İstənilən növ yataq mebeli dəstinizi rahatlıqla yerləşdirə bilərsiniz bu otağa. Və son olaraq mənzilin əsas sanuzelini təqdim edeyim və qiymət barədə məlumat verəcəm. Mənzilin əsas sanuzeli burada yerləşir. İki sanuzel var, biri burada, biri də məhz yataq otağının içərisindəyir. Oranı göstərdim sizə. Təxminən 1 metr ölçüdə, 1 və ya 1.20-lik ölçüdə bir moydadır, üzəri mərmərlə işlənən bir moydadır. Unitaz, su şulka və geniş ölçülü bir duş kabin var. Əla teksturalı qrənitlərdən istifadə edilib, gördüyünüz kimi. Kifayət qədər geniş ölçülü bir sanuzeldir. Mənzili məlumatlarını bir daha xatırladım. 28 may metrosunun demək olar yanında 120 kvadrat ölçülü qanuni 3 otaqlı bir mənzil təqdim edirdik sizə. Mənzilimiz premium binada yerləşir. Əla bir binada, əla bir ərazidə yerləşir. 16 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Mərtəbəsi də idealdır və start olaraq mənzilə təyin edilən qiymət 415 min manatdır. Real alıcılar endirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rəkəmdir.